Həmd edirik sənə, səni tərifləməyi bilərək və yolu tanıdığımız halda asi sənə günaha qurşanmışıq. Ey Rəbbimiz, əgər bugün namazımıza baxacaqsansa, onun zəifliyinə rəhm et. Əgər qəlblərimizə baxacaqsansa, onda olanı ifşa etmə. Əgər eşitdiklərimizə görə bizi hesaba çəkəcəksənsə, bizə necə əməl etməyi öyrət. Gəlməmişik, burada səni qani edək. Gizlətdiyimizi üzə çıxarmaq üçün burada deyilik. Biz önündəyik, necə varıq, necə görünmək istədiyimiz kimi yox. Sonra əziz, dəyərli müsəlmanlar, qorxun Rəbbinizdən, qorxun Allah'tan. Bilin ki, bu məqam rahatlıq məqamı deyil. Əksinə, bu məqam xof, təqva məqamıdır. Qorxun o ilahdan ki, qəlblərə baxsa, orada gizlənəni, gizlətdiyini görür. Və bil ki, bugün sual o deyil ki, biz dini tanıyırıq, yoxsa yox. Ən təhlükəli sual, din səni tanıyırmı? Din bilirmi səni? Neçə ayə var ki, dilimizdədir. Və neçə günah, asilik var ki, xəlvətimizdədir.